Arx qismət eləsin. Necə ki Həcətalih içəri gedəndə, Həcətalih kimlər içəri gedəndə, ruhanilər içəri gedəndə arxalarıcı dediniz, səs küy yaratmaq istəyirsiniz. İnsanlar haqqı dedi, sözün düzün dedi, içəri getdi dediniz, arxalarıcı minbər əhillərinə də sözün. Minbər əhli dediniz, səs küy yaratmaq istəyirsiniz. Hüquq yolu ilə həll eləyin. Hansı hüquq yolu ilə həll elədiz? Həll eləyədüz də həbsxanaləyə getdi üçəri. Yaş o hüquq yolu ilə həll eləyə bilə, e, siyasi yolla, eee, mitinqlə həll eləyə bilmədi. Sözün dedi də, dedi getdi düşlük içəri, həll eləyə bilmədi. Yaxşı, siz e, hüquqi yolla hansı ilə həll elədüz? Nəyi həll elədüz? Və nəyi həll elədüz? Bir də onu deyin. Nəyi həll elədüz Azərbaycanda? Allah Həqiqi iman sahibi, mömin qardaşlarıma kömək olsun. Və möminə, mömin bacı qardaşlarımdan da xahişim odur ki, oyaq olmaq lazımdır bu vaxtı. Bəzi e, minbər əhllərinin e, şirin laylasına uyub yatmaq lazım deyil, oyanmaq lazımdır, bilmək lazımdır nə baş verir. O qədər şirin danışanlar var. E, Muaviya da namaz qılırdı, Yezid də namaz qılırdı, İmam Hüseyn də namaz qılırdı. Yezid də deyirdi mən haqqı bərqərar eləmək istəyirəm, İmam Hüseyn də deyirdi mən haqqı bərqərar eləmək istəyirəm. Amma əməllərdə fərqləri göründü. İş əmələ gəldikdə fərqlər göründü. Ona görə də bu günləri şirin mollaların Şirin Laylasına uyub yatmaq lazım deyil.